Günün sədasında bu dəfə. Mətbəxtə nələr baş verəcək? Kimlər qarşı-qarşıya gələcək? Əyləncə dolu anlar. Tərbiyə kəsin öz dolunda görənlərimi. Əhva ruhiyyə ilə hansı xörək hazırlanacaq? Hörmətli tamaşaçılar, bizimlə qalıb qalibi siz seçin. Sabah xeyir. Necəsiz? Çox gözəl. Təqdimatı işlənir, bir səs gəldi oradan. Mən gözləyirdim, başqası gəldi. Elbidən ürək getdi, kimi sordu elbidən. Necəsiz? Çox sağ olsun, Allah razı olsun. Biz hem sizlerle de verişlerde görene bizim için bilirsiniz ki başka bir əhval ruhi olur. Çox sağ olsun, Allah razı olsun. Bugün sizi başka da görecek ama demirəm, birazdan sürpriz olacak. Aha. Həmişə qorxuram bura gələndə. Mətbəx aranız necədir? Əla. Demə yox. Əla. Əla. Çünki bilirəm ki, hər zaman istəyəm dedi ki, bax da flanş yazdırıram. Bunu belə eləyirəm. Bugün görəcək. Xoş gəldiniz. Xoş gəldim. Çox şadıq sizi görməyimizə. Və dəvət edəcəyim müğənnim hamınızdan məşhurdur. Mən elə fikirləşirəm. Belə fikirləşirəm. Bilmirəm. Bəlkə mən yanılıram. Yox, ona görə yox. Mənə gəlir ki, onu daha çox tez tanımışam. Hamınızdan tez tanımışam. Hə, yanılmıram. Bir amin oxudu ki, Tahir Əkbər, Allah rəhmət eləsə, dəyərli bəstəkar. O amin, elə onun imzası oldu. Və gələcəkdə nə qədər istedadlı olacağından, nə qədər gözəl mahnılar bəstələyəcəyindən, nə qədər bu sənətdə sevilən və seçilən isimlərdən biri olacaq. Tuna Rəhman oğlu! Tuna, salamı söylə olsun. Necəsin? Salamlıq tamaşaçıları. Mətbəx. Mikrofon yoxdur sizdə. Var. Gəlin, bunu salamlayaq. Gör cəmalınızı görə, mən sizə kildi görmürəm. Ola bilər, hə? Kildi görüşmürük biz. Olar, hə, çoxdandır. Çoxdandır. Rastlaşmamışıq da. Çünki pandemiyadan evdən çıxmadıq ki. Kim-kimi gördük. Kim-kimi gördük. Salamlayıram. Təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun. Dostlarımızı salamlayıram. Amma mən sizin musiqilərinizlə yad edirəm. Bir neçə dəfə sizin əməlinizi bizim efirdə səsləndirmişəm. Mən səni istəyirəm. Allah razı olsun. O mahnın, o gün Vüqar müəllim gözəl bizim, belə deyək də, bir çox mahnıların, sevilən mahnıların bəstəkarı Vüqar Əbdulov. Röya xanımla oxuduğunuz o nəğmə, təbii ki, çox gözəl bir mahnıdır hər zamanda. Və nə dedim, yeri gəlmişim, onu söyləyim. Həmin o mahnı Türk dünyasında nə qədər sevildi və bugün nətdə, necə idi onun sözləri? Mən səni gözləyirəm. Mən səni istəyirəm. İstəyirəm, düzəmişəm onu. Mən səni istəyirəm, hər zaman gözləyirəm, həsrətə dözməyirəm, sevgilim. Necə mahnıdır, görün. Onu da qeyd edək ki, bu mahnı musiqisi Rəşad Bağırova. Rəşadı salamlayıram buradan. Salamlayıq dostunuzdur. Rəşad dinə status qoyub da, orada elə hiss edirsin ki, Rəşad sənə elə yazır. Onu şey elə yazmaq. Yox, WhatsApp-da bir də o, yəni, belə bir şey var, bilməm, neyinib onu. O, yazanı yazılır, orada bu adam sənə yazır. Mənim şey eləmirəm ki, Rəşad nəsə mənə orada yazma... Elə görsün. Rəşad, hamı kimsənin səhifəbə baxırsa WhatsApp-da onu hiss eləyir. Təşəkkür edirik ki, dəvətimizi qəbul elədiniz, gəldiniz. Buyurun. Tuan, elə sənin ifanla başlayaq mı? Gəl bura. Nəfər məsələ. Götür mikrofonu, gəl və Tunan Rəhmanoğlunun mahnısı ilə, nəğməsi ilə başlayaq. Sonra mətbəxə keçəcək sizinlə də. İnşallah. İnşallah. Bu mahnı dini mahnıdır. Allah üçün yazılıb. Şükürlər olsun Rabbim. Allah üçün yazılıb. Allah hamımızın köməyi olsun. Amin. Amin. Buyurun.
günahkar bendeyim. Lütfeyle mənə derdimi, sirrimi söyleyim sənə. Günahkar bendeyim. Lütfeyle mənə derdimi, sirrimi söyleyim sənə. Kapılmaz sen ki musiqisi mənə aiddir. Aha. Sözləri də bizim xırdalanlı Rövşən qardaşımıza aiddir. Aha. Təşəkkür edirəm, minnətdarım. Gözəl nəğmədir. Bu yəqin ki musiqi hazırlamağı Türkiyədə olub. Bəli. Kamanlar, aranjmanı bir yerdə eləmişik. Cavid Cavadoğlu mən bir də. Cavid. Bəli. Cavid salamlarım. Cavidin gözəl aranjmanları, mahnıları Türkiyədə. O hazırladı, sonra göndərdi sonra. Əslində yəni bir yerdə. Bir yerdə isə çox gözəldir. Bəli. No, bir şey soruşum. Siz özünüz mahnı elə bilirsiniz, deyil mi? Aranjman. Ben, elə bilirim. Bir söz deyim. Başdan da belə bir kəlmə işlətdim, birdən xətrinizə dəyər. Mən özümdən danışıram, mən Tunarı hamıdan birinci tanımışam. Siz uzun illər sənət fəaliyyətiniz var. Sən neçə illi səhnədəsiniz? Yaşınız, neçə yaşından başlamışsınız? Belə deyim, mən biləcəm. Musiqi şeylə. Yox, neçə yaşından başlamışsınız musiqi, bəli. Artısı 6 yaşında. Yəni, başa düşdük. Təşəkkür edirik. Keçən dəfə Rüstəm haqqında gözəl bir sujetimiz vardı, onu təqdim eləmişdik. Hələ orada az danışmışdıq, Rüstəmdir, Nanə, siz nə eləmişsiniz, deyirəm, olanları deyirik və daha da istəyirik həvəslənəsiniz, tez-tez efirlərdə görək sizi. Necəsiz, siz pandemiya dövründə necə keçirdiniz? Normal, hamı kimi. Yenə mahnılar yazıldı mı? Mahnılar da yazılıb, yəni maraqlı işlər görmüş əslində. Aha, sol ifalarınız da var. Var. Yeni. Amma qrupla var. Qrupla var. Bəli. Bəs yeni? Yeni. Var? Bəli. Bugün var? Bugün yəni qrupla gəlməmişəm. Və sizin sol ifanız var yeni? Sol ifamız var. Var. Olmalıdır. Mən çox istəyirəm sizin səsinizi eşidim. Çox sağ olsun. Yəni, deyəcəm, Rüstəm tanıdığım ən gözəl insanlardan biridir. Həm də gözəl dostdur. Gözəl sənətkardır, bütün musiqi alətlərində demək olar ki, ifa eləməyə bacaran bir insandır. Harada ki, kimsə sakit dayanıbsa bu sənət aləmində, az danışırsa, susursa, kənara çəkilibsə, o istedadlı insanın bir küskünlüyündən xəbər verir mənim üçün. Bu mənim üçün artıq bir siqnaldır və bu günahı sizdə görmürəm. Demək ki, bir səbəb olur hər halda, mütləq və... Sizdə də biraz günah görürəm, sonra qaydım tezdə. Çünki biz bir-birimizə kömək ola-ola, dəstək ola-ola müəyyən şeyləri yəni, aşmalıyıq. Doğru mu deyirəm? Mən çox istəyirəm ki, Rüstəm hər dəfə desin ki, Nani, yeni mahnımız oldu, biz efirə gəlmək istəyirik. Amma siz yana eləmərsiniz, heç vaxt. Eləyərik. Bundan sonra eləyin. Hürmət tamaşaçılar, biz qısa reklam fasiləsindən bağlanırıq. Reklam fasiləsindən sonra isə mətbəxə keçəcəyik. Bugün mətbəxdə Tunar...
Rəhman oğlu ilə Rüstəm Zeynalı olacaq. Hamı elə bilər ki, bəlkə xanımlar olacaq. Xeyr, bu çox standart olardı. Və təbii ki, bu iki gözəl xanımın əlindən gözəl yeməklər də hazırlanardı. Maraqlı söhbətlərimiz də var. Və orada davam edəcəyik hamısını qısa fasiləyə bağlanırıq. Biz artıq mətbəxdəyik. Və heç həyəcanlı deyilsiniz, bilirəm. Çünki siz gözəl yemək hazırlayırsınız. Bugün xanımlar baxacaq. Özü babeli, nə xoşma. Bir dən göstər. Necə dayanmışdın? Xanımları göstərin. Biz belə dayanacaq bugün. Təbii ki, kömək edəcək. Yox, siz qollarınızı çırmalamışsınız. Və kalapur dedi ki, hazırlayasınız. Amma Rüstəm gözəl bir video verdi. Nə söylədi? Dedi ki, buradakı olan ərzaqdan nə istəyiriksə hazırlaya bilərik. Dedim, əla ideyadır. Məsəl üçün, dedim, olar. Çünki kalapur çox rahatdır, amma dadlı yeməkdir. Gözəl hazırlasan, tez hazırlanır. Yəni, imkan deyil. Çox hazırlıq, köməkliyib. Bu, bir dəvə köməkliyib, çox təcrübəlidir. Nə istəyirsinizsə hazırlaya bilərsiniz. Mənə burada var ət. Quzu ətidir də bu. Quzu ətidir. Baxan kimi bilirlər. Biber, pomidor, kartof və soğan. Buyurun, başladıq. Hə, əlimizi yox. Ərmən tamaşaçılar, mən İnstagramda qeyd eləmişəm. O da var. Və bugün sizcə kim qalib olacaq? Tınar Rəhman oğlu, yoxsa Rüstəm Zeynalı? Mən deyərdim qızlar, xanımlar, gözəl xanımlar. Sizcə kim, gəl indi biz də belə fikirəşək. Sizcə kim qalib olacaq? Mənzərə xanım. Məncə Tunar olar. Niyə? Məncə ağdamlı da olar, yeməyi yaxşı pişirirlər. İstəyəm, siz ölünə ona deməkdir. Ağdamın yeməyi, yəni ki, olar mələ gəlir ki... Mən başqa səbəbdən deyə bilərəm Tunar yaxşı pişirir, amma qaydacaq bu mövzuya. Məncə, Rüstəm başlayan kimi dedi ki, onları başqa bir şey eləyək. Hə, təcrübədir. Tunar nəsə belə soyuq yanaşır. Mən də fikirləşərdim ki, Tunar yaxşı pişirir. Çünki Tunarın... Allah nə bilir, mən... Tunar sadət qanqım. Çünki mən tamaşaçıda Tunarın əmisi var. Adı nədir Tunar? Sadiq əmi. Sadiq əmi bir dənə quzu pişirir və onun xüsusilə sobada hazırladığı quzuya görə növbə var. Yox, Sadiq əməli başlı əmi bu işin ustasıdır, quzunun. Hətta yemək yarışması falan olanı... Bu ərimlər dostum. Buradan da salam. O da öz işinin sənətkarıdır. Hamısının əlində bir bacarıq var. Bir tərəfi ilə bir qəssəf nəvəsi olublar. Ona görə. Ət gözlərinin qabanı olub deyə. Bilmirdim bunu. Ona görə. Babanız qəssəb olub, ə? Yox, atamın elə bil ki, ana babası qəssəb olub. Ulu baba onda. Əldə bu, Rəhman dayıda yaxşı pişirər. Bəli, hamısının əlində var. Hamısına yaxşı tunar pişirəcək. Valla, nə bilim, yox, qardaşım da yaxşı yemək pişirir. Rüstəmə gəldik deysə, dəhşət çox iştahlı bir insandır. Düzdür, 100 ildir mənə deyir, nənə. Hər zaman mənə deyir ki, nənə, ləvəngi haçan hazırlayacaqsan. Və mən utandım bu sözü, etiraf edirəm. 5 ildir. Tunar deyir ki, nənə, bir gün inşallah sən balıq ləvəngi eləyəcəksən və bizi qonaq çağıracaqsan. Söz verirəm, bu il şeytanın qıçını qırıracam və onu sənə xüsusi olaraq da bütün o Şeron qrupunda olan komanda, sizin orada qrupda olan insanlar və gözəl insanın adı nədir? Rövşən müəllim. Rövşən müəllim, nə vaxt Rüstəmi görmüşsün, neçə ildir bərabər çalışırsınız? Çox bir 15 ildir. 13 il. 13 ildir. Maşallah. Yəni, bilmirəm nə olacaq. Mən belə qaldım. Yəni, Rüstəm bilirəm ki, çox özü bağda yaxşı yemələr pişirirdi. Hər dəfə deyir ki, şəkilini... Məsələ taşıram, belə çəkdi. Şəkilini də çəkib atırdı. Bilmirəm, mən də o qədər gördüm ki, kebab çəkəndə görmüş, hə? Kebabı bütün kişilər çəkəndə. Amma kebabla deyirsə, məlum olmaz, o deyir ki. Amma görmədi, nə dedi başlayanda? Dedi ki, ətlə, buradakı ərzaqla nə istəsəm hazırlayı verəm. Mən fikrimi dəyişdim. Mən deyirəm ki, Rüstəmə deyirəm, üzüyü çıxar, çıxarcımı qor, deyirəm, indi sağda çıxar, çıxarmır. Hə, ona çıxarcım. Göz eləyirəm də məsələ məyəqdən. Kişilər də belə şey olmasın da. Bir də bir məsələ var da, biləsiniz buna. Bir dənə, yəni qaşıq birdən dadına baxarsa, sonra təzən qazana qaytar bunu, çaşarsınız, olur insandır şəhərdə. Tanca müəllim yazıb keçəndə, o qalına getirir. Olmuyor belə.
Yemek tutarana şimdi. Çok sevimli, çok sevimli danışırsın. Birden olsa o yemek iftar olma. Yani bakılmayacak ve məğlub sayılacak həmin o şəxs. Zaman çox itirdik, başlayaq. Sizə görə. Başlayaq. Nədən başlayırıq? Əcələrimizi geyinirik, əcələr geyinirik. Həm ona mən kömək eləyəcəm sizə. Dekanı qoşunuz. Dedin axı, kömək eləmə ona görə bak. Yox, kömək elə. Yox, qazı yandırmağa kömək eləyəcəksiniz. Mənzur xanım, qazı yandırmağa, söndürməyə kömək eləyə bilərsiniz. Mənzur xanım, biz izləyən xanımlar var. Hərdən efirdə olan insanları gördükləri zaman elə fikir formalaşır ki, insanlar belə fikir formalaşır ki, mətbəxə girmirlər də onlar, belə fikir var. Girməyənlər də var, girənlər də var. Elə insan var ki, öz əlinin hazırladığını ailəsinə. Mən o qədər heç tanınmamış olsunu. Hər cür imkanı da var, şəraiti də var, köməkçisi də var. Amma deyir ki, ailəm üçün yeməyi mən hazırlamalıyam. Bir dənə qazı da yandıra bilməzsin. Mən səni bura necə köməkçi? Tunara necə mən sənə köməkçi? Bir deyək, hansı lazımdır? Bu qaz lazımdır. Beləliklə, hörmətli tamaşaçılar. Bəsdir? Yox, çox. Bu ilə də azaldın. Hə. Siz necə? Mənzur xanım, yemək kim hazırlayır? Ananızı buradan salamlayıram. Mən mamamı buradan salamlayıram. Mən mamam hazırlayır yeməyi. Mamam evdə yemək pişirməsə elə bilir ki, darıxır. Yəni ona görə mən yeməyə o qədər də fikir vermirəm. Hə, başı qarışır da elə. Hə, başı qarışır. Həm də diyetadayam, 8 kilo arıqlamışam. Hətta? Hə. Necə diyeta saxladınız? Mən bir Lamiyyə xanım var, o mənə diyeta verdi. Hər şey də yiyirsən, qəşəyə də arıqlayırsan. Yəqin 8 kilo arıqlamısınız. Neçə kiloydunuz, neçə oldunuz? Elə bir ki, pandemiyada 1-8 kilo kökəlmişdim, onu da atdım. Neçə kiloydunuz, neçə oldunuz da? Elə bil, 80-da yaxın idimiş. Aha, və neçə? 72-yəm. 72? 68 kilo belə saxlayaram. Pandemiyada. Çünki, Nazirə, mən həmşə bilirsən də, yəni 47-dən yuxarı çəkim olmuyub da, ən çox olan da 50 olmuşam. Həmşə arıq olubsan. Mən bilə deyək, solumu fatarlarla yaxşı gizlədirsən, amma hiss eləmədim. Gizlədə bilmirəm. Artıq gizlənmir. Artıq gizlədə bilmirəm. Mərdəsi çıxamış. Aha. Yox, mərdə yoxdur, görsə. Amma belə qoşum olsa, mən deyir ki, o qızım ələk edər. Özü dedi, kökəlmişəm. Dədirdən nə işləyirsən, baba ki, o camat bilmir. Tunar, görsən. Qara giyinmişsən onu. Ömrət tamaşırsan, bana sana deyirsiniz ki. Sana deyirlər ki, bu mənzirəni. Yox, mən burada güləcəm. Beni şanım, asa olma qədər mənzirə xanımın o... Sən çox bilmişliyindən demir ona. Sağlığından deyir. Bu təzə növüdür da sağlığın. Nə olsun, mən özüm də kökəyindim. Sən bilmirsən mi? Sən şimdi onu. Yox, bu sağlığın təzə növüdür. Bəli, amma deyir. Deyirsən də, amma sağlıq da. Gəl ki, sağlıq da, hə. Yəni, Mənzura, deyilmiş qarşısın. Mənzura xanım, çox gözəl görünürsünüz. Bilmiyorum, neçə kilo arıqlamısın, nə olub? Yəni, sən yeməyi hazırlayırsan da evdə. Aa, bir sual verim sizə. Tunar, günləri buradan salamları çox darıxmışam onun üçün. Allah qorusun, bəli, qürbətdə. Və sən belə uzun müddət İstanbulda yaşadığın olub, Türkiyə köçmüsən və qalmışsan orada uzun müddət? Yoxsa get-gəli olub? O qədər çox, ardısa 8 ay qalmışsan. 8 ay, ən çox 8 ay qalmışsan da orada. Sən də ki, bəli, başa düşdük. Ən çox nə qədər qalmışsan? Mən bilirəm ki, bir il var. Kir, heç gəlmədən qalmışsan. Oturma almamışsın. Oturma almışsın. Aa, bax. Bir də bir şey deyim, ikili vətəndaşlıqsan da. Hə, ikili vətəndaş. Gözəl. Mən bir türk mətbəxində sevdiyiniz mi yeməyin adını öyrəmək istəyirəm? Ömərin ən çox sevdiyi gündə ona 3 öyün də versən yiyər, mərcimək çorbası. Çorbası, hə. Bir dənə onu çox sevirəm, mən də ezogeni çox sevirəm. Biraz acılığım, biraz türklərdir, bir qıt az eləyirəm. Amma belə öz mətbəximizi dünən yaxşı yarpaq dolması pükmüşəm rəfiqələrim üçün, özə ki, axşanı da qüzətində. Sən yarpaq dolması necə edirsən? Türklərin yarpaq sarmasıdır, yoxsa ki? Yox, əsl özümüzün. Amma mən o türklərin zeytin yağlısı oranı... Yumru yumru balaca. Bildim. Rüstəm, hansı qazı yandırıram? Yəqin ki, o yapsam. Bu. Rüstəm, sizin ən sevdiyiniz yeməyin yandırı hansıdır? Buyurun, mən o qədər yemək sevirəm. Doğrudan deyirsiniz, məsələn, ən çox. Ət yeməkləri çox sevirəm, amma demək olar ki, yemirəm. Çox az yeyirəm. Pəri saxlayırsınız? Bəli. Diqqət edirsiniz hər halda? Hə, yəni ki, ehtiyatla qidalanır. Hər şey belə ehtiyat. Ümumiyyətlə, səhnədə mən fikirləşirəm ki, bir çox bəylərimiz xüsusən də qida rasionuna çox diqqət edirlər. Hə, Mənzura xanım? Yəni, siz eləmişsiniz buna? Necə can?
Məsələn, mən görürəm, bizə naneliyə də gəlirlər də. Kişilər daha arıq olur, çoxları əksəriyyətini qızdan deyər ki, nə olur bizə. Ona görə demirəm. Yəni, adətən biz fikirləşirik ki, bəylərdə biraz kilo daha çox ola bilər və yaxud da ki, kilo ala bilərlər. Uzun illərdə Zabit Nəbizadən buradan salamdırım. Dedim, Zabit Nəbizadən, siz heç mi kökərmisiniz? Dedi, yox, mən yeməyimi xüsusi diqqət edirəm ki, kökəlməyim. Sonra bir dəfə Məhsum İbrahimova sual vermişdim, dəyərli sənətkar. Məhsum mənim də salamlayıram buradan. Dedim ki, Məhsum mənim sizə necə olur? Dedi ki, mən də diqqət edirəm. Yəni, diqqət eləmək lazımdır. Tuna, siz diqqət edirsiniz? Ay, Tuna, diqqət edirsiniz siz? Ben, yeməyə? Yox. Deməyə. Burada sizə. Diyetə ya. Bəli, edirəm. Tuna, bir dənə həyəcan keçirir orada. Biz valla bütün gün yemək içməyin içindəyik. Elə ora get, bura get, hamıla yaxşı yemək pişirəm. Özümüz də yeyənik. Ona görə diqqət edirik. Eləməsək, yaman günə düşər. Biz önə tamaşaçılar, burada ürünsən bir yemək hazırlayırsın. Bir yemək hazırlayırsın. Yeməyin adı var. Olur. Kəlapur deyil, amma kəlapur var. Hə, köməkləsin. Danışmışsın, alergiyamız var, soğan ona görə. Kimin alergiyası var, yeganəyə qismət olur soğan. Belə qabığın üçün ortadan belə getirə. Rüsləm, yeməyin adı var bugün. Kəlapur varı olur. Kəlapur varı. Nə istəyirsiniz, deyin mi? Kəlapur sayağı. Aha. Qarışıqsan yoxdur. Qarışıqsan yoxdur, o yox. Nə gözəl, nə gözəl. Ya əziyyət çəkmək lazım biraz. Biz o biraz rahatlıqla təmizləmək. Bu vaxta qədər soruşmamışam. Nənənin verilişinə gələndə nə olacaq, necə olacaq, kim olacaq. Bundan sonra soruşacam. Soruşuq. Hürmət tamaşaçılar, biz davam edirik və yeganə. Ya da Mənzur xanım, kimin ifasına davam edirik? Kim istəyir oxumaq? Yeganə məşğuldur da, bəkəkdir. Yeganə məşğuldur, Mənzura xanımla davam edirik. Buradan oxuyum. Bəli, buradan. Mikrofon. Gəlin buradan, Mənzura xanım. Günü
Teşekkür ederim Mensura Hanım. Sağ olun, bu retro mahnıdır. Arzulanmak. Çok güzel. Ben iki defa idi ki sizin repertuarda son zamanlar böyle mahnılar olmamıştı. Yaxşı ki oxumusuz mahnını. Bəli, gözəl mahnıdır. Bir şey çıxdı Instagramda. Gələ-gələ yolda Mənzura xanımla bağlı. Demək, Azərbaycan televiziyasının o vaxtı yeni çəkilişi. Səhv eləmirəmsə. Allah gənə rəhmət eləsin. İslam Rızayevlə bərabər duet oxuyur. O mahnı qarşıma çıxdı. Səni? Mənzura xanım uzun illərdir oxuyur. Sadəcə olaraq uzun illərdir və çox sevilən bizim çox dəyərli müğənnilərimizdən biridir. Mən deyirəm, tələbə olanda Sumqayıtda bir dəfə toya getmişdim. Mənzura xanım orada Zakir müəllimlə bərabər ifa edirdilər. Zakir Əliyevi salamlayırıq buradan, toy ikisi də. O qədər gözəl ifa edirdilər. Mən bilirəm ki, bir gün vaxtı olmurdu Mənzura xanımın toylardan. Doğru mu söyləyirəm Mənzura xanım? Sonra indi olanda da inşallah, amma o vaxtlar yəni tamam başqa. Sadəcə olaraq verilişlər ki, çoxalandan sonra biz Mənzura xanımı daha yaxşı tanımağa başladıq. Elə bir ki, o şıltaqlığını, o necə deyirik ki, qərdə dedik ki, bayaq saflıq, əslində bir zarafat idi Mənzura xanım. Təbii ki, hər kəsin ürəyinizi də gözəl tanıyır, xasiyyətinizi də bilir. Allah hər kəsin ürəyinə görə verir onu sizdə. Bəli, bəli. Verir inşallah. Hər zaman gülər üzlüyünüz bu gözəl bir şeydir. Xətinizə dəyəndə də göz yaşları içərisində də siz hər zaman o gülər üzüyünüzü saxlamısınız. Manzıda ki, o təbəssüm heç bir zaman əski olmasın. Sağ olun, çox sağ olun. Gözdə görün, mən bacımı qadım. Sən uşaq hazırlamısan, narahat olma. Üzündən görsən ki, qəşəndir. Hə, Tınar, siz nə hazırlayırsınız? Amma kim geç tez mana xanım, bərqi yoxdur. Burada belə qəşən-qəşən pişir. Super. Bilmiyim, gözlə görmək, sən mən baxmaq. Yox, özü bilir. Yəni, bugün Tınar köməkli ilə yeganə xanımın yemək hazırlayır. Mən bütün ümidlərim artıq Tınarla bağlı. Suya düşdü. Suya gedir yavaş-yavaş. Amma valla öz bildiyimi eləyirəm. Amma bayaqda danışırsınız elə işte, bebi. Mən burada sual verirəm. Yeganə sağ olsun. Ancaq görmək yəni bir soğan aynı. Hən indi bunu elə, indi yağa elədin. Sonra indi əti qovurginan, sonra nə bilimlə. Soğanın axırda olmalıydı, mənə prosto onu tələsdirdi bir bağlı. Görürsün nə qəşən, sakit, oxuduğu nəğmələr kimi. Hə, bəli. İstəm zeynallı. Ona mən bir mikrofon oradan Zəhmət olmasa bizə verin, indi görək. Soğan doğrayan vaxtı yaxşı olur bu mahnılar. İndi soğan ismini, faslını keçdik. Yeganə imkan verdi ki, yeganə səni göndərəcəm İstəmiyyən, orada çox səssizlikdir. Bilirsən. Keç ora, keç ora, keç. İstəmi kömək elə. Tınarı qoyub gedə bilmirəm, bilirsən. Niyə yandıracım, mən burada yanda baxıram. Tınar mənəm. Bəlkə bir 10 dənə mahnımın aranjımanını, bir 5 dənə mahnısını yıxı eləmişəm. İndi mən o... Gələ bunu oradan heç olmasa mənə kömək elə. İndi birazdan burada canlı. Rüstəm, bir dənə mahnı istəsəm oxuyarsınız. Belə? Mən mikrofonu saxlayacağım. Bilsiniz hansı mahnı? Ötən gündən deyirəm ki, axır çərşənbə idi, axır çərşənbə idi ötən gün. Deyirəm, kəş ki, gələn qonaqları oxuduraydıq bana. İndi bilmirəm, alınacaq yoxsa alınmayacaq. Kebab istə, köz istə, tel. Olar mı? Olar. Musiq işlərimizə salamlayırıq. Xoş gəldiniz verişimizə. İlk dəfə deyəsəm, bizim verişimizin qonağısınız. Aha. Sakit olaq. Aha. Sakit olaq. Sizi kitəbdə... Araz üstə, buz üstə, tello. Kebab yanar, göz üstə, tello. Araz üstə, buz üstə, tello. Kebab yanar, göz üstə, tello. Mən yarımı sevirəm, tello. Şirin, şirin, söz üstə, tello. Mən yarımı sevirəm, tello. Şirin, şirin, söz üstə, tello. Aman tello, tello can, tello. Yarımı tello, tello can, tello. Aman tello, tello can, tello. Yarımı tello, tello can, tello. Aman tello, tello can, tello. Yarımı tello, tello can, tello. Davam eləyəcəkdir, fikir gedir. Bugün nə işə düşdün Tınar sən? Bu qaldım. Həmən, bu biraz alın. Alacam mən özüm başlayım. Yaxşı, çox ciddi burada iş gedir. Həmən tamaşaçılar, sizcə, bugün mətbəximizdə... Ay Allah!
Deyirəm, hey, kız da artuşka qaldı. Bəlkə gedək, biz oturaq. Fikrimi tamamlaya bilmirəm. Görsən, mən gördüm. Ona görə kişilər qaçır evdən arada. Ona görə ola bilərmi? Niye açmasın? Demeyim ben, demeyim. Mehmet tamaşaçılar, sual verirəm. Sizce mətbəxdə kim qalib olacaq? Tamam elə yeganə. Sualımın, mən tamaşaçılar müraciət elə. Reklamlar, azad bir kədə reklamlar yox, geçirir. Yox, ürək doğu da danışmaq istəyir. Ürək farklı. Yox, azad oradan özünü öldürür. Mehmet tamaşaçılar, kısa faizle, kısa faizleden sonra devam edeceğim. Sevgiliye eşk olmasa varlık bütün efsanedir. Eşki deyen mehrum olan insan gabiyanedir. Sevgidir yalnız mehebbettir hayatın cevheri. Bir könül duymasa gamxanedir. Mən məsir eşqiyəm, mən əsir eşqiyəm, öz xalqımın, öz yurdumun sevməyə. Öz xalqını, öz yurdunu divanədir. Eğer tabiatın seyrine çıksan, ətirli günlərdən üz Qarabağda. Laleden nərgizde yarın sinəsinə düz Qarabağda. Aşığına doğmak cebedi öz aşığına hemşe kalıbdır göz Qarabağda. Vətən senin torpağının qüdrətinə qurban olum. Vətən sənin torpağının qüdrətinə qurban olum. Babəkinin Koroğlunun qeyrətinə qurban olum. Dəfinə var yer üzündə, həm dağından, həm düzündə. Dəfinə neyin yoxdur yer üzündə sərvətinə qurban olum.
Fayton suya atın kara, fayton suya atın kara. Özüm can bəxtim qara, özüm can bəxtim qara. Görən deyirək sürbül vara, görən deyirək sürbül vara. Gəzmişəm özüm dağlar, binələri çadır çadır. Çox gəzmişəm özüm dağlar, İlhamını burdan alır. Üzül dağlı bizim dağlar, Güzel qanı bizim dağlar. Dağlar, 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 dağlar. Güzel qanı bizim dağlar. Dağlar, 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 dağlar. Güzel qanı bizim dağlar. Nazlı dil, berim meytalil, kerim
gelim seyir aşka, burada gelin bahar. Günahsız kalbimizin en şirin arzular, günahsız kalbimizin en temiz arzuları. Anadır arzulara her zaman karama, tanışan bir dolanı tarçaman karama. Karabağ can Karabağ ana yurdum, ay balam. Karabağ can Karabağ ana yurdum. Duygularım dile geldi yine, ey insanlar kulak asın bana. Duygularım dile geldi yine, ey insanlar kulak asın bana. Bir gönülde bir can ola, yaxşıdır, mətbəxtdə səsiniz gözəl gəlir. Və biz indi davam edirik görməyə tamaşaçılar. Yeməklər artıq hazırlanıb. Necə gedir işlər, Tınar? Yaxşı gedir. Sizcə siz qalib olacaqsınız, yoxsa Rüstəm? Allah, mən bilmirəm. Təxminən, nə hiss edirsiniz? Baxarsınız da dalına. Yox, siz iddialısınız, yoxsa iddialı deyilsiniz? Yox. Mən elə yarışma xoşlayan adam da öyle. Yarışma sizə, rəqibiniz yoxdur ona görə. Yoxsa nəyə görə yarışmırsınız? Mən bilim. Heç musiqidə də yarışdığınızı görmədik. Hə. Qəribə də, görsünüz yeməyi də elə hazırlayır. İnsan, mən bir şey deyim sizə, mətbəxtdə eynə, bəlkə də orada səhnədə başqa cür hiss eləyir insan özünü. Mən neçə dəvə görmüşəm mətbəxtdə, həyatda necədirsə, elə davranır və elə gülirsən ki, necədir o, necə bir insandır. Tamam, həmişə kənarda dayanar, uzaqdan baxar, dəvət eləyəndə gələr, dəvət eləməsə heç bir zaman deməz ki... Elə buradakıların hamısı da, yəni təvazukarlıq yaxşı şeydir. Allaha qurbanım, verib də bizə bir pay verib, biz də onu xalqımız üçün, millətimiz üçün verib. Körpü yaşlarından məşhur oldunuz və belə, neçə yaşınız vardı onda? Mən Ağdamdan 7-8 yaşından başlamışım. Avazını eşidək biz, Tınarın mahnını elə eşidək, uşaq xuduğunu, Amin mahnısını. Neçə yaşınız vardı, üzülürsən? 7 yaşından başlamışam Ağdamdan. O mahnı 7 yaşından mı biz gördüyünüz klipdəki? Yox, o mahnı 11-12 yaşında oxumuşam. 12 yaşında. Bu qədər belə, və çox şöhrətli oldu o mahnı, çox... Mənzura xanım, verilişi danışırıq. Yəni, çox sizə məşhurluq gətirdi. Və qəribə bir şeydir, sizin ailədə iki nəfərə bu nəsib olub, sizə və bacınıza. Ani bir şəkildə... Hamı gözləyirdi ki, Tınardan nəsə olacaq, sonra Günəldən eyni, belə deyək də, tamaşaçıları gözləmədiyi bir xəbər eşitdik. Bəli, o boyda Türk dünyasının inspiratoru Allah şəfa versin, Allah can sağlığı dəxş eləsin. Amin, inşallah. Bəli, yəni, böyük bir bizim üçün, o dövrdə neçənci ili Günəl getdi? Biz 98-də getmiş. 98-də, hamınız onda getmişdir? Üçümüz getmişdir, atam, mən, Günəl. Bilmirdim sizin getdiyinizi. Üçümüz getmişdir, ilk gedəndə də bir arası 8 ay qaldıq.
Mən gəldim, sonra atam bir qaldı elə o vaxtdan orada. Heç o bu sualı sizə verməmişəm. Kimin ideyası idi ki, bu mahnını Tariq bəy böyük bir əsərdir. Biz, bəli, Allah rəhmət eləsin. Hər ikisini Allah rəhmət eləsin. Bəxtiyar Vahabzadə, Tariq Bərov, dəyərli Azərbaycan xalqı üçün çox dəyərli insanlar olublar. Bu mahnını mənə oxumağım üçün Xanlar Cəfərov, Allah rəhmət eləsin. Allah rəhmət eləsin, bizim ailəli verilişlə də bir il çalışmışıq. Sənətkar, qarmon ifadçısı, Allah qəni-qəni rəhmət eləsin, ruhu şad olsun. O məsləhət görmüşdü ki, bu bir çox müğənilər mahnıya müraciət etmişdi. Həm də bu mahnı Azərbaycanın ilk dini mahnısı olduğu üçün bunu balaca uşaq oxumalı idi, yəni 13 yaşından aşağı. Bəli. Məsum, saf səsi ilə. Bəli, bir uşağın səsində çox. Bir səs verək. O vaxtda hamısı düşünülmüşdür. Amin dediyin deyilən dillər var olsun. Amin, və amin. O dualarımız qəbul oldu. Amin, Qarabağa qovuşduq. Şükürlər olsun, çox şükür. Ağdamımıza qovuşduq. Və görün, ben de danışıram. Çox qəribə bir həyat hekayəsi. Bir çox qonaqlarımız ki, verişlərimizə gəlirlər. Bizi izləyən tamaşaçılar hamıya o kim ki Qarabağdan ayrı düşdü, köçkünçülük həyatı nəsib oldu. Məktəb illəri, istəyər tələbəlik illəri, istəyər gənclik dövrü. Nə qədər danışdıq, sizin də həyat hekayənizlə danışdıq. Bilirəm ki, körpə yaşlarına... Siz neçə yaşınız var idi o zamanlar? Ağdamdan çıxanda haradasa 10 yaşım vardı. 10 yaşınız? 11 yaşım, bəli. 6-cı sinifə gedəcəydik. Qismət olmalı, gedə bilməkdik. Kanikuldayıq. Tam 10 yaşı insan xatırlayır çünki. Bu, indi danışıram. Bəli, hər şeyi xatırlayırıq. Hamımız üçün, yəni Allahın nəzəri var, mən həmişə düşünürəm ki, xalqımızın üzərində nə olursa Allahın bir nəzəridir. Bunlar da olmalıydı, yaşamalıydıq. Amma şükürlər olsun ki, bu adım atıldı. İndi bəyəxlarım o mahnını, Qarabağ mahnısını oxuyanda qururla. İlgi artıq rahat oxuyursan. Gör nədir, günü gündən ucala bu vətən torpağımız. Amin, amin, ilahi, amin. Amin, amin. Allah ucalsın həmişə. Bu mahnını bilməyən yoxdur. Və bir məqam nədir Mənsura xanım? Bir uşaqdır da, öz torpağından ayrı düşən. Onun amin və Allaha müraciəti. İllər sonra dualar, çoxdur dualar. Tınarın o müraciəti, hamımızın müraciəti idi. Amma elə bilir ki, yuxu görürük də. Nə qədər bu haqda danışdıq, yenə də insan elə bilir ki, yuxunun içindədir. İnşallah qonaq gələk sizə. İnşallah. Bütün şəhidlərimizə rəhmət eləsin. Allah bu torpaq uğrunda canını fəda edən o mərd oğullarımızı, onların yeri məkanı cənnətdir. Onlar bir tarixdir. Və burada verilişimizə gələn hər birisi ayrı-ayrılıqda danışdıqlarından, belə mən başa düşdüm, ailə üzvlərində danışdıqlarından hər kəs özünü mən birinci gedim deyə önə atıb. Mən birinci gedim, mən. Və biz bu qələbəni, hələ bu sevinci tam anlaya bilmirik nədir. Çünki mənim... Tüm məktəb illəri, Mənzura xanımın gənc... Hansı, neçə yaşınız o vardı Mənzura xanımında? Yaş soruşmuyum indi. Yəni, gənc... Vəli. Yəni, o vaxtlar insan... Nə ola bilər? Məktəbdə olan tədbirlər hamısı belə xəbərlər idi. Biz ancaq torpaqlarımız, işğal olan torpaqlarımıza aid tədbirlər hazırlayırdıq. Sonra əskərləri ziyarət etmə eləməyə siz yəqin ki, gedirdiniz. Qospitallara bizə aparırdılar məktəb vaxtı. Sonra yenə bu müharibə bitmirdi ki, onsuz da onlar hər zaman, yəni, bəli, bu onsuz davam edirdi, şəhidlərimiz olurdu. Hər gün, bəli, bəli. Amini də bizə dönə-dönə oxutdururdular. Bəli. Biz də çalışırdıq o mahnını öyrənək. Çünki bizdən tələb eləyirdilər. Məcburiyyət qarşısında biz o mahnını həm də çox gözəl ifa eləmişdin.
Ama tabii ki, mele gelir ki adi insanlar da bu mahnını deyip bilirler. Çünkü her bilmemek zaman... Bilmemek günah değil sanki. Mənzura Hanım. Bilmek, bilmemek günah değil. Silmek de yani yo, söhbet ondan geçmiyor. Söhbet ondan gelir ki... Bu ifa, bu avaz, yaddaşımız eksik olunub. Kısa fasulye ayrılırıq. Kısa fasulyeden sonra devam edəcəyik. İcazə ver öpüm al yanağından. İcazə ver öpüm bal dodağından. Dişliyim burnundan hem kulağından. Maşallah, Allah saxlasın. Oğlunuzu da, Allah saxlasın. Nə boydadır? Bir yaşı var. Oldu, bir yaşı. Yəni, iki yaşına özü az qaldı. Allah saxlasın. Allah bütün balaları saxlasın. Amin. Yeganənin də bir oğlu var, Allah saxlasın. Mənzur xanım da belə. Mənzur xanım, var, var, var. Qızmızın oldu mu? Hə, gözü saydım olsun.
İnşallah 40 kız çıxır, təzə çıxır. Ne gözəl. Adı da Cəlaldır. Allah saxlasın. Sağ ol sənə. Rəzər xanım deyir ki, bayaq, deyir ki, naya, biz mahnı sözlərini hamımız bilirik. Mahnı sözlərini hamımız bilirik. Deyirəm, reklam fasiləsi Mənzurə xanım, siz deyirsiniz orada hamımız bilirik. Hamı bilmir mahnının sözlərini. Deyir, necə? Deyirəm, var da, mən bilirəm ki, müğənnilər var, gəlir, eyni qəzəli oxuyur və eyni iki dənə mahnı bilir, onu oxuyur. Yəni, siz, deyir, mənə bir şaxı bitim mahnıları oxumuşum. Çünki sizin o toyda olan təcrübə, Mənzurə xanım, yəni o, həm, Rüsən, nə olub oxumuşam, nə olub, hər bir şey böyük bir təcrübədir. Amma bir də bir var ki, biraz da insanın şansına gərək o dilər rast gəlsin ki, ətrafında da çevrəndə də insanlar olsun ki, musiqidən anlayış olsun, sənə istiqamət versinlər. Və mən düşünürəm ki, bugün burada olan insanlar elə uzun illərdir ömrünü, həyatını musiqiyə həsr etmiş insanlardır və maraqlı oldu bugün Rüstəm, Mənzurə xanım, yeganə, Tunar. Belə bir verilişdir ki, fərqli-fərqli yəni. Sizə adətən insan fikirləşir ki, məsələn, yeganə çağırını Mənzurə çağırsan, Mənzurə xanım çağırsan, bir də başqa olur. Yəni, amma dedim, biraz fərqli bir yanaşma edin bugün. Özünüzü yaxşı seyirsiniz əsas. Siz? Bilirəm ki, yemək yenidən sonra xanımlarınızı. Biz onun dadına baxıb, üç xanım burada yemək dadına baxıb söyləyəcək. Amma olanları deyəcək. Həqiqətləri. Amma ikisi də o qədər dadlı görünürdü. Çox gözəl idi. Yeganə biraz Tunara istiqamət verirdi, bilmirəm. Amma Tunara deyir ki, mən özüm bildiyim kimi verirdi. Elə yeganə çörək axtarırdı ki, batırıb. Nasıl yanda bir hədə çörək? Məni bir də mənzirə ilə ne bilə çağırır. Sizi bir yerdə çağıracaq ki, verişə yemək pişirəsiniz. Mənzirə yemək pişirə bilmir. Mənə soruşmam deyir. Mən 10 barmağım kimi tanıyam. Mənzirəni 22 ildir tanıyıram da. Mənzirə yemək pişirə bilmir. Nə bax, Mənzirə gələ gedər. Məsələn? Pomidor yumurtada hamını eləyə biləcək. Pomidor yumurta, toyuq çığırtması. Sizə bu saat çox yaraşır da. Bilmirəm, kimsiz bəzi. Çünki siz verişə gələndə mən sizə bilirsiniz ki, hamı mənim xasiyyətini bilir ki, mən gözəl görünəndə özü çox sevirəm ki, qonaq gələndə xanımlar gözəl görünsün. Yox, hazırlaşıb gələndə hərdən bəzən görürəm də bəziləri üçün efir adiləşib tamaşaçının önünə qarşısına çıxanda biraz belə deyək də fikir vermədən gəlir verilişə. Amma bu tamaşaçılara olan bizim məhəbbətimizdən, sevgimizdən, hörmətimizdəndir ki, səhər sübdən qalxırsan, bəzənirsən, hazırlaşırsan ki, sizin qarşınıza Hətta yatmır zəki səhərə qədər bir təhər. Çox sağ olun. Biz indi yeganə nifası ilə davam eləyək. Aşıq musiqisindən söz gəlmişkən, Rüstəm çox gözəl bir Şirvan yolu bir aşıq masıqdır. Mən istəyirəm ki, bir seyirə üstündə bir aşıq masıqda mən ifa edim icazənizlə. Bu mahnını bir yaxın dostumuz var. Bu mahnımı bəlkə gün ərzində bəlkə bir 50 dəfə durmadan qulaq asıb dinləyir. Adı nədir mahnının? Könlümdə biri var. Könlümdə? Sevirəm o mahnını. Arzu edirəm, hər zaman hər kəs sevsin, sevilsin, könlümlərində amma biri olsun. Buyurun. Çeviri ve Altyazı M.K.
Təşəkkür edirik. Çox sağ olun. Və biz indi tamaşaçılara anons edirik. Anonsdan sonra keçirik mətbəxə və hal-hazırda yeməklər hazırdır. Onun dadına baxacağıq və bugün görək kimin əlinin duzu dadı daha gözəldir. Bilirəm ki, seçmə etmək çox çətin olacaq. Siz də qarabağlıdır. Yaxşı olun. Siz ola bilməz. Qarabağlısınız siz. Bəs mən ne bilmirəm? Şuşalı. Bəs onda bayaqlarım çoxdur da bizi. Qohumu. Şuşalısınız siz. Qohumu. Hamımız Azərbaycanlıyıq. Amma təbii ki, hər bölgənin də özünə hazırlanan mətbəxin belə xüsusi var da, o əlin duzu dadı var. Aa, nə gözəl. Maraqlı oldu. Qohumu, qohumu. Qohumsuz hətta. Biz də bir tərəf Şuşalıyıq, bir tərəf Ağdam. Onlarda da elədir. Ona görə belə ki, musiqinin beşi... Familiyalarımız deyil mi? Mən də bir tərəfim Ağdamdır da. Bir tərəfim Yeraz, bir tərəfim Ağdam. Mən bir məsələ tut... Abi kim etdi? Nəsə, keçək mətbəxə. Günün sədasında Bugün Mətbəxdə Rüstəm Zeynalı Və Tunar Rəhmanoğlu yarışacaq Onlar kələpur hazırlayacaqlar Qalib kim olacaq? Bunu Nanə Ağamalıyevanın Instagram səhifəsindəki səsverməyə əsasən siz tamaşaçılar təyin edəcəksiniz. Nəzər xanım. Bəli. Yeganə xanım. Aycan. Açın qapaqları. Nəzər xanım, buyurun. Bəh, bəh, göstərək məncə də. Yeganə, göstərək. Bu, sən linç göstər. Gələ, ekranı kisəyə bölək, zəhmət olmasa mümkündürsə əgər. Mən kimi saxlatırım. Ay, sağ ol. Tınarın hazırladı var. Göstərə bilirik. Aha, mənim əlimdə baba bu vara, tərpənəm də var. Qazan. Bu, Tunarın hazırladı. Rüstəmin hazırladı. Qırmızı görünən Rüstəmin hazırladığı. Bu isə... Göstərdə kamera bax. Bu isə Tunarın. Sarı görünən isə Tunarın hazırladı. Sizcə hansı daha dadlıdır? Mən səbirsizlənirəm. Baxaq dadla. Çək. Mən də buradan çəkim. Buyur. Nə gözəl? Yəni, az çəki, obusu da yanına qoyulacaq. Zabdaq səhv düşməsin. Rüstəm, siz də az. Təşəkkür edirik, kifayət edirik. Mən şöyə yaxın. Bu sizin. Dadına baxırıq. Bu, Tunarındır hazırladığı, sarı rəngli olan. Mənim, əlbəttə, sizə də, mənə də, sizə də. Dadına baxın. Bunu da özün üçün çək, dadına bax. Aha, çox sağ olun. Çox, verək. Tunar, necəsən? Üç, diqqətlə yeməyin dadına baxaq. Biz, siz kimin yeməkdir bu, hə? Tunarın. Rüstəm, az qoyu. Bizə görəm. Tunarın hazırladığının dadına baxırıq. Ət necə pişir? Əla. Yaxşıdır. Duzu, siyotu. Hə, duzu. Yaxşıdır. Yəqin yaxşıdır. Çox qəşəndir, ya. Buyurun. Nəzər xanım, geçirik ona. Suçu. Dadlar qarışar deyirsiniz. Dadı dəyişsin. Nəzə xan, buyurun, bu sizin. Elə bunları götürün, baxın. Yəni, boş qabı ver. Boş qabı ver. Reyni boş qabı verəcək. Qoy, başqa boş qabı verin sənə. Buyur. Baxırsınız azıq dadına? Baxın. Bax, əlbəttə. Əlbəttə.
iştahlı göründüm səni bugün. Yox, əksinə. Mənə az çəkərsə, Gən xanıma biraz çox çəkərsin. Yox, doğru iş edirəm. Biraz tez eləyək, biraz tez eləyək. Baxaq, baxaq. Yeganə, bir dən baxaq. Mənim üçün də biraz çək. Çək. Aha, bəsdi, bəsdi, bəsdi. Yox, bəsdi, mən biləcəm. Aha, balaca bir ətik oyun, aha. Qor istər Zeynalın hazırladığıdır. Dattıdım. Hürmet amaçlar. Rüstem biraz böyle bir qurudu bunun. Biraz eti elədi. Ama ki dadları ikisi de güzeldi. Duzu yani istiyotu normaldı məncə. Sen söyleyiniz hazırdır. Buyurun. Bir dakika vaxtımız var. Mənzur xanım kim? Tez eləyək. Rüstem. Aha. Siz? Tumar. Mən ne diyeceğim? Rüstem fərqli hazırlayıb bugün yeməyi. Görüntü olaraq. Görüntü də olaraq xoşuma gəldi. Bir də hazırlananda da... Çox səliqəli. Yox, səliqə ikisində də gözəl idi. Yəni, mən bunu haqqına heç kim girə bilmərəm. Çox tatlıdır, qərar vermək çox çətindir. Rüstem deyəcəm. Rüstem burada təbrik edirik. Amma tamaşaçıların səs verməsinə əsasən... Böyük səs çoxluğuyla. Tunar Rəhmanoğlu birinci yerdədir. Bravo. Və ki, səs vermə oldu. Tamaşaçılar Tunar qalib elədi. Biz Rüstəmi qalib elədik. Hörmət tamaşaçılar, çox sağ olun ki, bizi izlədik. Bərabər olduq, gəlin. Demirəm, indi biz burada bir qərar vermək çox çətindir çünki. Bəli, gözəldir. İkisi də o qədər dadlı, ləziz. Hamda bir xanım belə yemək hazırlaya bilməz. Bunu etiraf... Mən də böyle gözləyəm. Yox, mən etiraf eləməyə lazımdır. Sağ olaşırıq.